Bakmam sana. Sağ mısın? Bugün ben sana ne demiştim? Demiştim ki dürüst ol. Eğer bir şeyi elemişsense kişi kimi de ki elemişem. Bakmam siz neden danışırsınız boşa çıkmadı? Leman'la senin münasebetin ne? Mesleğinde aramızda hiç ne yoktu? Yalandı. Ben öğrendim sizin münasebeti bir şey. Bakmam bunu size kim deyip hayal? Kimin demeyinin hiçbir ehemmiyeti yoktu. Hayaldı mıyım? Tamam başka yerden öğrenmişim. Ahı ben seni o gün başa saldım ki. Bakmam onu size kim deyip gelet edeyim. Benim o kızdan hiçbir işim yok. Siz fikirleşin siz kime size hürmetsizliği edeyim ha? Ben Hasan sahibimi görmüşsünüz ha? Hasan benim hürmetsizliğimi görmüşsünüz. Görmemişsiniz. Çünkü ben size hiçbir hürmetsizliği elememişim. Bu məlum məsələdir ki, məni işdən çıxardasınız deyə sizə yalan deyiblər. Əgər mənə inanmırsınızsa, mən özüm işdən çıxa bilərdim. Götür açarı qoy cübbə. Eşitmirsən? Gidim götür açarı qoy cübbə. Bax, mən belə bir hərəkət eləmərəm, mənim ailəm var. Mən sənə hələ çıxıb getməyə icazə verməmişəm. Götür açarı qoy cübbə. Gidip anasını gönderip. Dur. Hazırlaş gelirsen. Ne dersin sen? Ben hiç yere gitmirəm. Nermin benim mezhebimle oynama. Yeçe kızsın. Arvat durup gelip o boyda arvat durup gelip senin ayağa bak. Dur hazırlaş dedim. Gelip neyinədi? Ne danıştı? Hak kazandırdı he oğluna. Sen de inanırsan onlara. Ben onunla hiç soruşmadım. Soruşmaram da. Soruşmalısan sen necə anasana, necə yani soruşmadın? Ama senin için anaya, sen bilirsin ki ben senin anam. Onlar bilmir ben o senin ananam. Ben ne soruşum, burnuma her yere sokmalıyam. Niye perde götürüm karadan? Hamımız özümüzü fikirləşin. Səndə onlarda ama hiç kimə yetmi fikirləşməsin. Ben seni fikirləşirəm, ona göre deyirəm. Nermin, sen yatsan yuxuva girməzdi ki, sen o cür aileye gəlin gedəcəksən. O cür evin eşiğin olacaq. Hmm. Sen yadından çıxıb, deyəsən sen necə gəlib çıxmısan bura. Yadından çıxıb. Günahkarı kimdir görəsən? Hə də mənəm, mən getdim, mənəm. Ona görə elə eləyirəm ki, gedəsən, ailən olsun, adam balası kimi oturasan, dili qarnında sakit ailəvi qoruyasan. Ana, mən istəmirəm getmək. Gedəcəksən, Nərmin, Turalla bir evdə yaşamaq istəyirsən, hə? İt kimi bütün gün didişmək istəyirsən, qardaş qoltuğunda qalmaq istəyirsən ömür boyu. Görürsən, yazıq uşaq gəldi, getmədi. Getdi, anasını göndərdi. Görürsən, necə qanacaqlı qabiliyyətli uşaqdır. Dur, hazırlaş, mənim əsəbimlə oynama. Tərpən. Yaxşı, bu dəfə də sən deyən olsun. Mənim bədbəxt elədilər bunlar. Heç kim mənə fikirləşmir ki. Heç kim könlü fikirləşmir, ancaq onu fikirləşirlər, ancaq onu. Bu evdə xoşbəxtdir məndən başqa. Eyb yox, mən sizə göstərirəm. Mən sizə göstərirəm. Firdə, sənə görə hər şey oldu, sənə görə oldu. Sənə gedir hamısına, sənə gedir hamısına. Allah! Senle gelir havuzda! Size ben oldum! Aferin sakin ol, ne edersin sen? Ben bunlara lan! Gireyim ben öyle! Derim ben nefret edeyim havuza işitirsiniz! Senle gelir sizden! Size göre oldu havuz, size göre oldu! Sakin ol! Size göre oldu havuz, ben kurmak olmaz istiyordum sadece. Buraya. Sen gördün sen Vakıf mənim ha? Dur öyle bir şey. Hey. Ne demişim ha? Ha yaxşı fikirləş. Bilmirsən ne demişsən ha? Yok bilmirəm. De mən də bilim də. Ne demeliydim ki Vakıf əmiyə? Ha? Özde bura bak. Bura sənin məhlən zadın deyil.
hərəkətlərə fikir ver. Ha, nədir? Neyin izləyirsən ki? Kişi sən, sənə söz gəzdirirsən. Yev Vaqif Məhəmməd demirsən ki, Ləmanla mənim aramda nəsə olub? Olmuyor. Yox. Olmuyor, lap yaxşıdır. Niyə əsəbləşirsən ki? Bir də ki, nə olur olsun, mənə nə? Mən heç kimin işinə qarışmıram. Vaqif Əhməyədə heç nə deməmişəm. Xəyal. Olsun da Vaqif Əhməyədə öyrənəcəm, ha kim deyib abanı ya. Əgər sən, sənsə, Allah sənə rəhmət eləsin. Eləsin də. Ay Allah. Ay bir gelim ay Allah. Ay Allah. Ya ben ölüm ya da. Oh. Amin amin. Allah tezindən versin. Başıma gəlsin sənin elə. Ağız. Deyirəm. Babamın canı mənim dərdim azlarıma baxdana. Xalqın gəlinləri. Oh. Qavay adalarında dincəlir. Mən də burada gözləyirəm ki, nə vaxt Aydın nənə keçinəcək otağıma qalır. Dilin qurusun səni, necə çək bu zibili burada. Yaxşı deyim, gə sənin də dırnaqlarını düzəldim. Gə, maza. Yaxşı maf. Gözün dilin qurusun. Deyirəm, bu anakonda baldızım yamandır babamın canı. İfritə, boyum orça aşağı düşüm, acından ölürəm. Qarnım partlasın sənə, indicə yemədi ölünə, otaqda mətbəx iyi gəlir. Sana ne, sənə mi çürəyini yerim? Ay durma, nə olur? Canım bacım, xoş gəlir, ver mən verim. Bir an, al ana, dərman geç. Baldız, olar mı aşağı düşüm acından ölürəm? Olmaz durna, olmaz. Acıqlıyam sənə, zəhləm gedir sənə sifətindən. Oh. Bu dəqiqə səni boğub öldürərəm. Nə olur? Ərin yatıb elə. Babanın canı yoxdur. Hə, kefdəsiz, kefdəsiz. Ged onu oyatdırın, dursun, gesin, iş tapsın. Mən boğaza yığılmışam, sizin qadınınızı doydurmaqdan. Bezmişəm əlimizdən. Hamı sən oğlun yezinin kimi baxtavar deyil. Nə olar ki, zəhərin mi töylər? O sifətindən zəhərmar yağan kişiyə deyəsiz birini də bir işdə aydana tapa. Bu kimdir az? Ceyə deyirəm də nə? Qızının... Qayın atasına. Ağzımın danışına fikir ver, ha. Sən taytuşundur. Bir də onun borcu deyil, mənim bütün nəslimə iş versin. Özdə kim aydın? Geçsin mənə bir abir eləsin. Ged oyat, dursun geçsin, iş tapsın. Bəsdir day. Düz deyirsən bana, düz deyirsən. Sən kirəm, dinləyəcəm, elə düz deyirsən. Onlar əlində qalmışam, dana. Hı, nə oldu? Vaqif Əmindən danışdım. Nə dedi? Deyəsən, mənə inanıb. Gedib Davuda nəsə deyib. Davud da gəldi üstümə. Səbi idi biraz. Sən nə dedin Davuda? Düzdür, mən dedim ki, mənim xəbərim yoxdur. Amma nə bilim. Bir də ki, Cabir deyəsən, həqiqətən nəsə eləyib. Çünki çox həyəcanlı idi. Əgər heç nə eləməyibsə, niyə belə həyəcanlı olsun ki? Mən də elə fikirləşirəm də. Amma fikirləşmək azdır. Hərəkət eləmək lazımdır, öyrənmək lazımdır. Görək, bunların münasibəti doğrudan olub. Nə vaxtdan başlayıb bunların münasibəti? Dava eləyiblər, eləməyiblər. Hamısını öyrənmək lazımdır. İnternetdən bir həkim tapmışam. Deyir, heç görüşmək ehtiyac yoxdur. Pul köçürsən, resept yazırlar sənə. Az internetlə həkim olar. Hamısı fırıldaqçıdır bunların. Qapı döyülür. Yəqin Tural gildi gələn. Dur, get. Anası ölmüş, Gülşən nə inir görürsən, ay Allah. Zəng eləyim, eləməyim.
Zöhre, Gülşen. Ana. Yazık kızım. Lale. Bu otak niye bugün dedi? Lale sen nenem. Mənim otağımı sen bugüne koymuşsan. Yok Nermin ben eləməmişim. Bəs kim eləyib? Kim mi bu otağımı bugüne salıb? Sen nenem. Lale əsəbləşirəm. Könül eləyib, hə? Nermin onu başa düşmək lazım. Ne geç gecən arasında, ne başa düşmək? Mən indi ona göstərəm. Nermin lazım deyil. Könül! İçeride de o. Könül! Nermin! Könül! Nermin! Sakit ol! Ne kışkırırsan, ne olur? Könül çık bayra! Sen nenem! Nermin indi lazım deyil. Sen karışma! Ay kız, bu elindeki nedir? Ne olur? Könül eləyib bunu. Hələ bunun yoxu gedin mənim otağıma baxın görün. Nə günə qoyub paxıllığını. Könül çık bayra! A, könül kırıb onu, niye? Güya bilmirsiniz niye? Paxıllığından, paxıllığından partlayır yana yana qalıb bilmir neynəsin. Lale, könül niye belə eləyib? Deyirəm sizə paxıllığından eləyib de siz görmürsünüz ki mən bu evə gələndən o kız məndən əl çəkmir. Yaxşı. Nə istəyir məndən bilmirəm. Yaxşı da, sakit ol. Mən özüm danışaram ondan. Mənə dəxil yoxdur. Könül çıxıb mənə cavab verəcək. Sənə kim icazə verir? Sən mənim otağımı dağıtsan ifritə. Əl çək də könüldən. Bilirsən nə vəziyyətdədir o qız? Dərman vermişəm, yatır. Cəhənnəmə sırağa gün ölsə bugün içiydi. Mənə dəxil yoxdur. Çıxıb o mənə cavab verəcək. Könül! Yaxşı da. Sakit ol. Mən özüm danışaram onunla. Mən özüm danışa bilirəm hamıyla. Mən özüm öz sözümü deyə bilirəm. Neynirsən ay kız? Neynirsən? Neynirəm? Mən istəsəm Cabir onun 5 qatını alar mənə. Amma sən paxıllıqda partiya partiya qalacaqsan. Eşidirsən məni? Çıx nə sözüm var üzümə dirən ifritə. Bəsdir ha? Əl çək könüldən. Sən bilirsən o nə vəziyyətdədir, bilmirsən. Sən onun yerində olsan, bir saniyədə bu evdə qalmazsan. Bax, o gün evə gələndən belədir. Getirdim ki, özünü də görəsən. O. Özün sözün bilmir. Elbə qızın içində cin girib. O. Ay Zöhrə, bilirsən də Gülşən çox həssasdır. Həssasdır, düzdür. Amma demə gilən ki, hikkə döyür, hikkədir. Bir dən söz deyirsən, 5 dən söz qaytar adama. Mənim yerimdə bir başqa qaynana olsaydı, 2.5 saat onu o evdə saxlamazdı. Bilirəm Zöhrə, sən yaxşı qaynanasan. Ona görə sən arxayınandır. Olma mən arxayın, olma mən arxayın. O. Bu nədir? Mən bilmirəm, mən görməmişəm, mən eləmədim. Bəs kim elədi, bəs kim gördü? Baba, bax, gəl ağlayır. O. Davud da dəli olub, bilmir neyin üçün. Yazıq uşağım. Yaxşı, ona qurban, dur sən qalx yuxarı, mən qaynamamla danışacağım. Dur, dur, get yuxarı, gəl. Nədir? Ay Zöhrə, dedim də sənə, heç nə olmayıb Zöhrə, nə olmalıdır ki? Az necə nə üçün olmayıb? Mən gəlinimi tanımıram be, Evə gələndən könüb qız. Bu evdə nəsə olub ki, o evə elə gəlib də o qız. Heç nə olmayıb ay Zöhrə, nə olmalıdır? Axır vaxtlar baş verənlər üst üstə gəlib də. Bəhanə gətirməyim mənə. Bildin? Bilmirəm. Mən qızı burada qoyuram. Müalicə edirsən, nə inirsən, özün bilərsən. Belə getsə, Davud onu boşayacaq. Bildin? Gəl. Neyirsən ata? Getdi qonağın? Hə, getdi. Ata, xəyalın danışdan nəsə dedi sənə? Hə, dedi. Görsən ata, inanmırdım mənə. Neçə dəfə sənə dedim ki, gözümlə görmüşəm Davudla Ləmanın dalaşdığını. İnanmırdın mənə. Onlar, gəl xəyal, gəl elə
Ben de o mesela deyirdim Atiye. Ha, ben Vagif Emin'le danıştım. Boynumu alırım. Ben sebeplemişim. Ata, 100% onların arasında nesi olup? Cabir düz deyir. Elə belki de bu kızın itməyində Davud'un əli var. Deyirəm ata. Bəs deyin. İkiniz de susun. Ayıp olsun. Necə? İki xala oğlu birləşib Davud'un üstünə şər atırsınız. Heç utanmırsınız hərəkətinizdən. Zöhrü bu ne demekti? Boş yer ne demekti? Biz yazıq her neynəsün? Bu kız kəlifin ucun tribi. Akşam bir dən oyun çıxartdı ki, Davud kimi adam məhtəl qaldı. Aa. Gecə yatır, yuxu görür, səhər konsert verir. Bir şey olar. Olur da Zöhrü, insandır da əsəbləri pozulub, müalicə eləyərik keçib gedər. İndi bu yaşadıqlarına görə gör nələr keçirdi bu uşaq. Olur da, neyniye, kese yatağı, onu da boşayırlar adamı. Mən deyirəm bir kese yatağı, bir yolunu tapmaq lazımdı da. Müalicə eləmişdin de, ne oldu? Elə bil ki, biz söz danışmışdıq axı Zöhrə. Sən de kızın mənim evimdədir. Sən mənə hədə qorxu gəlirsən. Mama. Hoş gəlmişsən. Yapışsın. Ha, yaxşıyam. Biz getdi yerzəni yazdıq. Xeyir olsun. Sağ ol. Sağ ol. Ana sen geldin. Bu benim telefon. Benim bu değil. Bakmıyorum. Sevinen telefon diye bu. Kaydıp Sevinen. Cevap verin de. Hiç utanmırsınız. Yeki adamlarsınız. Gücünüz el o yetim Davud'a çatır. Cabir, sen hiç bilirsen neyinirsen. Ata. Ne ata, ata? Vallahi sen sert boşa düşmüşsün. Vagif Emin. Rahla. Ben laf düz başa düşmüşüm. Ama bu yazık yetim Davud'dan ne istiyorsunuz onu başa düşebilmirim. O bedbek bura bir keçereye göre gelir. O çöreği kazanmak için elden ayağdan gelir. Bir miktar benim için neynesin? Sizin hiç vicdanınız var? İki xalaoğlu sözü bir yere koymuşsunuz ki ben Davud'u işten çıkardım ha? Çöreğini alım elinden. Bunu istiyorsunuz? Bu kişi hareketidir. Benim oğlum bile hareket edemez. Hayal sen benim elimde gözümün kabağında büyümsen. Ama benden hiç ne öğrenebilmemsen. Ben size hiç ne öğretebilmemsem. Heyf. Heyf benim zahmetimden. Estağfurullah. Siz hiç Allah'tan da korkmuşsunuz. Çıkın. İkiniz de çıkın otaldan. Ata. Ben sana söz diyeceğim bak. Bana hiç ne demek lazım değil. Bir de bura gelip Davud hakkında bana hiç ne demeyin. Ahirinci defa olsun. Eşitiniz beni. Çıkın otardan. Baş üstü var. Thank you.
göz ağla. Telefon iyini. Mənə bax, bağlamsan onu. Hə, söndürmürəm. Bilmirəm. Gizlətməli. Dirəm, dirəm bəki, məndə qalsın, mən gizlədim. Yox, mənə ver. Özüm gizlədəcəm. Kimsə tapsa batarıq hepimiz. Gerə biz qızın yanında bastırardığı onda. Qız dəlisən. Axtarışa versələr tapanları. Başı xarabdı səni. Topan burada da tapır da. Yox, bir şey fikirləşməliyəm. Bir şey fikirləşməliyəm. Sirsəm də, orada o qədər əşya var ki, heç kim bilməyəcək, heç kim tapa bilməyəcək bunu. Düz deyirsən, get, get, get. Gizlə. Burada ol, gəlirəm. Yaxşı. Gözlə. Soruşam, edirəm, səhvdən qayıdı. Yox, ay, Tural, qayıtmaq nədir? Yox, yox, qayıtmayıb. Bizim telefon? Bu onun köhnə telefonudur da, ikinci telefonudur. Bu yadından çıxıb qalıb. Təzəsini götürüb aparıb özünə. Nə baş verir? Nə ikinci telefonu? Nə vaxt getdi telefon aldı ki? Bu bir dənə telefon vardı, o da budur da. Yox da, deyirəm, o gün getdi. Bir iki gün olar almışdı telefonu. Bilmirəm. Atası zəng edir. Açma, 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 haber mənim, açma. Mama, nə edirsən sən? Niyə söndürürsən? Açma, indi susacaq. Açım, nə deyim Tural? Atasına deyə bilməli, yaxı qızın itib. Yaxşı, mən gedirəm, işim var, sonra danışarıq. Ara girsən yenə. İşim var dedim. Tərlan, sən də qalx yuxarı, qalx. Anabola yaxşı teatr çıxartdınız. Xoşum gəldi. Sən də əlçal, köpək qızı. Mən başa düşə bilmirəm. Başa düşə bilmirəm ki, bu Davud kimdir? Niyə Vaqif əmin buna bu qədər inanır? Niyə bizi onun ayağına verir? Sən oğlusan, mən də qızının nişanlısı. Çox inanır, Davuda, çox. Elə etibarın qazanıb ki, ancaq onun tərəfini saxlayır, görmürsən? Elə çıxır ki, biz heç kimikdir. Görürsən, vaxtında mən sənə deyirdim ki, bu Davud adam deyil. Əcdadın biridir. İnanmırdın mənə. İndi görürsən, necə girib qılığına Vaqif əminin? Belə olmaz, nəsə fikirləşmək lazımdır. Elə eləməliyik ki, bu Davudun əsil üzünü atam görsün. Elə mən də onu deyirəm də. Amma bax, ha, Cabir. Burada mənə belə deyib, sonra gedib bu Davudu yanıba çəkmə, ha? Xoşmam, nə demək istəyirsən sən? O günü deyirəm də. Nə günü? Gecə mən burada olmayanda gəlmişsiniz bura, hamımız. Deyə bilərsən, niyə gəlmişdiniz? Mən burada idim, işdə. Vacib sənədlər var idi, atam da sonradan gəldi, qol çəkdi. Davud gətirdi atamı. Başa düşdüm, məxşud, Davudu başa düşdüm. Vaqif əmin gətirib. Bəs Tural, onun nə işi var idi burada? Nə Tural? Burada neçədə nə Tural işləyir? Cabir, sürücü Tural deyirəm də. Niyə mən yox, o buradaydı? Ay Zöhrə, teatr nədir? Nə danışırsan, sən? Az o nədir deyirsən? Yox, qızın iki dənə telefonu var, yox, bir dənədir. Yox, o təzədir, yox, köynədir, az da fırıldaq gəlirsin mənə. Nə oyun çıxartırsın burada mənim üçün? Tural bilmir də Səbinə hanı, hə? Sən danışma. Nə fırıldaq, ay Zöhrə?
Ne var onu deyirik de, fırıldaq nedir? Neyse, Güzar bu meseleni həll elə. Yaxşı, mən bir de bu meseleyi qayıtmaq istəmirəm. Keçdik bir şeyin məsələsinə. İndi deyirsən, mən bu kızı burada qoyum gedeyim. Dişan buradadır ki. Diyan da, böyüklər danışır. İmkan vermir. Hər Zöhrə, qoy qalsın burada. Uşağı müalicə elətdirəcəm, mən balamdan bezməmişim. Alapı yaxşı. Müalicə elə. Daha keçən dəfə kimi yarımçılıq qalmasın. Axıraca müalicə elə. Yoxsa bu işin axırı yaxşı qutarmayacaq. Yaxşı qutarmayacaq deyəndə ki, nə olacaq? Hə? Səmaya, qalx yuxarısın. Mən tək danışmaq istəyirəm. Qalx, dur. Ağzı içində fikrin eləmə ya. Yəni deyirsən Gülşəni boşayacaq, Davud. Bir zərbə də onda alacaq. Mən uşağı özünə gətirə bilmərəm. Nə danışırsınız siz? Mən istəyirəm bəyəm uşağımın ailəsi dağılsın. Amma belə getsə dağılacaq. Bəli, mən Davudun qabağında diyana bilməyəcəm. Mən daha bundan sonra ona söz deyə bilməyəcəm. Onlar ailə ilə belə baxa bilərlər. Bunu biz qorumalıyıq. Biz əl-ələ verməliyik, imkan verməməliyik ki, uşaqlarımızın ailəsi dağılsın. Zöhrə, mən Gülşənə görə hər şeyə razılaşdım. Hər şeyə. Əri, bilirəm. Mənim qızım da bu evdədir. Mən də hər şeyi çox yaxşı başa düşürəm. Amma sən qızımın başına ağıl qoy. Deyinə Davudla elə rəftar eləməz. Valla Davud yaxşı kişidir. Narahat olma. Mən onunla məşğul olacağım. Oğlunla da danış. Artıq əski hərəkətlərini yığışdırsın. Qızla görüşüb eləməsin, eşitdin? Eşitdim. Ay, sağ ol. Gedək səni yola sağım, Zöhrə. Gedək. Ha. Nə oldu Cabir? Tural? Tural ola bilməz, yəqin sən səhv bilmisən. Səhv bilmişəm. Yəni deyirsən, Tural burada olmuyor? Deyirəm, olmayıb da. Üçümüz buradaydıq. Atam sənədlərə qol çəkdi. Çox qalmadı, çıxdıq, getdik. Dəqiq. Yaxşı, o hansı sənədlər idi ki, mənim xəbərim olmayıb? Yəni, gecə vaxta bu qədər vacib idi. Evdən qayıdıb gələsiz bura. Bir dəqiqə saxla görüm. Başa düşməm, səndən icazə alıb işə gəlməliyik. Bu nə danışıqdır, sən danışırsan? Cabir, icazə al demirəm, Deyirəm ki... Hə, demə. Lazım olsaydı, sən də bilərdin, sən də burada olardın. Deməli, lazım olmamsan da. Mən lazım olmamışam, Həmin gecə lazım olmamsan. Özə sənə kim çatdırıb, kim xəbərləyib? Gözətçi, gəyib danışaram mən. Danışmaq lazım deyil. Mən özüm soruşdum. Soruşdum ki, bir problem olmayıb. Hər şey qaydasındadır. O da dedi ki, axşam burada olmuşsunuz. İşimiz olub, gəlmişik xəyal. Nəysə, mübahisə eləməyək. Fikirləş görəm, Davudun məsələsini neynəyək. Bir şey fikirləşmək lazımdır, Amma indi mən çıxmalıyım. Hara gedirsən ki? Laləni götürəcəm. Çoxdan da çıxmırıq bir yerə. Biraz ondan vaxt keçirəm. Mənlik bir iş yoxdur ki. Yaxşıdan get, şimdi ol. Hələlik. Hələlik. Yaxşı, Davud. Deməli, Tural da qatmışsan bu işə, Bəlkə həkim çağıraq. Lazım deyil. Heç nə olmasın. Ana, sən görmədin, necə pis vəziyyətdə idi. Vəziyyəti pis idi. Biraz hikkəsini qısardı, vəziyyəti yaxşı olardı. Nə olmuşdu ki? Qayıdıb gəlirdi, ölməyə getməmişdik ki. Götürüb qızın otağını gör, nə günə qoyub. Nə əldə elədi bunu ilə, nə qazandı bunu ilə? Siz də sabah gedib gətirərdiniz, nə olmuşdu? Bunu get atılı dedə. Qısın adı məni ki, mənim gəlinimin yad evdə nə işi var? Ged gətir vəssalam. Ata bəs könlü fikirləşmir.
könlün nəyin fikirləşəcək? Mən başa düşmədim. Vaxtında dilini şirin eləyərdi, indi hər oturardı yanında. Daha onun bunun paxıllığını eləməzdi. Ay ana, könüllü nəsin? Günah Vüsalda deyə. Mənim də elə buna görə dilim qısaddı. Yoxsa heç qoyardım ağzını açsın. Elə deyən kim ki, Nərmin elə, Nərmin belə vurardım ağzının üstündən, oturdardım yerində, deyərdim işin olmasın qızına. Yaxşı, mən yedim hazırlaşım, xəyal gələcək, birazdan çıxırıq. Can, get hazırlaş qızım, get. Özündə bana heç kimi fikir vermə, yaxşı? Nərminlə də münasibəti pozma. O da sənin qardaşının arvadıdır, bu da sənin qardaşının arvadıdır. Heç kimin işinə qarışma, bildin? Heç kimin də tərəfin saxlama. Yaxşı. Get. Sən nə edirsən, hə? Niyə götürmüsən o telefonu? Oğlum, orada nə telefonu? Necə nə telefonu? Mən orada telefonu gizlətmişdim. Səndən başqa da heç kim bilmirdi. Niyə gedib götürmüsən oradan? Mən getmək istəyirəm. Heç ara getməyəcəksən. Mən sənə söz deyirəm. Niyə götürmüsən telefonu? Deyirəm. Apar vermişsən Tərlanı özdə. Özə bilirsən ki, Tərlan zirzəmidən qorxur. O heç vaxt ora girməz. Demək, sən götürmüsən. Sən görmüşdün hər şeyi. Axı, mən ürəyimi sıxıram. Mən çıxmaq istəyirəm. Çölə boğuram mən. Sonra çıxarsan. Sonra çıxıb doyunca hava alarsan. İndi məni başa sal. Nə eləmək istəyirsən, hə? Götürüb nə eləmək istəyirdin? Sağ Gülşən üçün heç yaxşı olmayacaq. Sən unut. Nə görmüsən? Nə oldu? Hamısını unut, yadından çıxart. Kömək elədiyimə görə də sağ ol. Sən də sağ ol. Deyirəm, bəlkə Gülşən yanına gedəsən, bayaq heç yaxşı deyildi. Gedirəm, yazıq uşaq. Dəli oldu. Gedim yanına. Nə bəlaydı, Allah gəldi başımıza. Nə bəlaydı, gəldi başımıza. Bu məndə qalsın. Sonra da deyərlər ki, sən məni xumar öldürdü. Mənə düzün de. Niyə götürmüsən telefonu? Nə bilmək, qorxdum. Nədən qorxdun? Telefonu mən gizlətmişəm. Sən niyə qorxursan? Dedim, birdən üstü açılarda hamı hər şeyi bilər. Mən onu elə yerə qoymuşdum ki, onu heç kim tapa bilməzdi. Sən gidim necə iş eləyib tapmışsan, hə? Mən başım çıxmır. Tərlanı tapıb, açıb gətirib üstümə. Bir tər vəziyyətdən çıxdım. Tural da dedi, gedirəm, axşam gəlib danışacağım. Mən nə cavab verəcəm ona? Xalada anlamadan məni, mən də pis olmuşam, qorxuram. Mən də pis oluram, hə? Mən də pis oluram, xumar. Amma niyə öz başına iş görürsən, hə? Bilmirəm də, qorxdum. Mən neçə gündə özümdəyəm ki, bilmirəm heç nə edirəm. Yaxşı, özvə gəl, özvə al. Bir tər çıxdım vəziyyətdən. Dedim ki, Səbinənin iki telefonu var idi. Səndən də kimsə soruşsa, deyilə mən gələndə gördüm ki, qızın əlində iki telefon var. Eşitdin məni? Yaxşı. Yalancının huşu olmur. Amma işin üstü açılsa biz battıq.
Uşaq başı avladısan sən, ha? Ha? Söz soruşuram. Və deyirdin, təkəl eləyəcəksən işi. Bana hərəkətdir, Cabir Əli, bu atırsan. Söz soruşuram, sənlə. Elə bildin, bilməyəcəm. Ha? Kimi anladırsan sən? Sözü adam kimi soruşdu, ha? Nədən danışırsan sən mən, kimi anladmışam? Yaxşı bilirsən, nədən danışır. Gecə Turalın burada nə işi var idi, ha? Nəyə çağırmışsan onu bura? Sənə inandıq, biz. Kişi kimi söz verdi, ne sən mənə? Sen necə aldı yeyindi? Gönül, mən buradayım. Dedilər xəstələnmisən. Eğer vaxtın varsa çıxa bilirsənsə, iki dəqiqə çıx görüm sən. Lale indi gəlir. Aa, çayımı da hiç içməmsin. Xala, könül əgər çox narahatdırsa, bəlkə biz çıxmayaq. Könül yatıb indi, özündə döyür. Siz işinizdən qalmayın. Mənə bax, nə qədər ki Lale orada hələ hazırlaşır, səninlə bir balaca söhbətim var. Buyur, xala. Xəyal, Cabir nəsə eləyib, hə? Nəsə bir səhv işi olub onu. Başa düşmədim. Cabirin nə səhv işi olub ki? Mən də səndən soruşuram da. Cabir nəsə səhv bir iş tutub. Sən də onun səhvini öz boynuna götürmüsən, hə? Bax, mənim düzünüdür. Cabir də mənim balamdır, sən də mənim balamsan. Xala, sən canı bir açıq danışırım, nə deyirsən, heç nə başa düşə bilmirəm. Heç özüm bilirəm ki, düz əməlli. Cabirlə Vaqif danışanda eşitdim. Dedi, güya Cabir nəsə bir səhv iş tutub. Ortada polis söhbət olub. Güya Cabiri tutacaqdılar, amma kimsə bir nəfər onun günahını boynuna götürüb. Nə polis? Necə yəni Cabiri tutacaqdılar?